Real TV Ağdam'dan xəbər verir. Biz hazırda Cümə məscidindəyik. Bir qədər əvvəl də xəbər verdiyimiz kimi bugün Ağdam'a İsrailli jurnalistlər səfər ediblər. Din Şumayel Ermas və Ariye Qut. Onlar biraz əvvəl Qiyaslı kəndində olan məscidlə tanış oldular. Orada ermənilərin törətdiyi vandalizmi yaxından öz gözlərlə gördülər və hazırda da indi onlar Ağdam'ın Cümə məscidindədirlər. Məscidlə yaxından tanış oldular. Bundan sonra onlar imarətə çörək muzeyinə gedəcəklər və qeyd edim ki, sabahda onların müəyyən işğaldan azad olunmuş yerlərə, Füzuliyə, Qubadlıya və Zəngilana səfəri planlaşdırılır. Səfər boyunca təbii ki, onlar burada erməni vandalıqla tanış olurlar və yol boyu gələndə də onlar maşından düşürdülər, ermənilərin törətdiyi vandalıqları çəkirdilər. Özləri öz gözlərinə şahid olurdular ki, Ağdamda tək bir dənə də salamat ev qalmayıb. Növbəti buraxılışlarda bizi izləyin, çünki biz daha yaxından İsrailli jurnalistlərin səfərini diqqətinizə çatdıracağıq.